Azərbaycanda erməni terrorçusu Geras Avetisyan barəsində həbs qəti imkan tədbiri seçilib. İstintaq orqanının təqdimatına Səbail rayon məhkəməsində baxılıb. Avetisyan barəsində seçilmiş həbs qəti imkan tədbirinin icrasının təmini üçün onun barəsində beynəlxalq axtarış elan ediləcək. Qeyd edək ki, Avetisyan cinayət məcəlləsinin bir neçə maddəsi ilə ittiham edilir. Bu arada isə qeyd edək ki, Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin və ətraf rayonların işğalında fəal iştirak etmiş, dinc azərbaycanlıların qətlinə başçılıq etmiş Ermənistan generalı Astvasatur Petrosyan ölüb. Bunu 67 yaşlı generalın oğlu Sipan Petrosyan Facebook səhifəsində yazıb. Petrosyan 1990-cı illərin əvvəllərində İntiharçı Qartallar Birliyi adlı ictimai təşkilat yaradaraq Azərbaycan torpaqlarının işğalında iştirak edib. O, 1992-2000-ci illərdə Ermənistan Müdafiə Nazirinin müavini vəzifəsini tutub. 96-cı ildə general-mayor rütbəsini alıb. Sonralar isə Fövqəladə Hallar Nazirinin müavini olub.